Salam değerli izleyiciler, her birinizin sabahınız xeyirli olsun. Değerli izleyicilerimiz, bu günleri herkesin kalbini açacak bir çekilişimiz olacak. Ama xahiş edirəm herkesten videomuzu izleyerken bir tane like bizden əsirgəməyin. Çünkü sizin bir tane like'ınız 7 xeyirxah insanın karşısına çıxardır bizim videolarımızı. Şükürler olsun Allah'a. Kanalımızda like'larımız artır. Her gün bakıram ki kanalımızda abunelerimiz de artır ve xeyirxah insanlar da artır. Herkesten xahiş edirəm ki bu günlerim biz güzel bir çekiliş eləyəcəm. Çünkü hakikaten her birinizin ürəyinizi açacak bir çekiliş eləyəcəm. Xahiş edirəm videomuzdan ayrılmayın. Deməli güzel izleyicilerimiz, bir kardeşimiz 1000 rubl göndərdi. Allah 1000 əvəzini versin. Deməli dostlar, 1000 rublu göndərən qardaşımız və 40-50 manatda Bakı şəhərindən bir balanın adından göndəribdilər. Mədinə balanın adından. İnşallah onu nəniyə göndəribdilər. Çəkiliş eləyəndə inşallah görəsiniz. Deməli gözəl izləyicilərimiz, dünənlərim canlımızda gələn pullar haqqında sizlərə məlumat verəcəm. Mənim gözəl əmim və bibim, Allah sizi qorusun, 500 rubl canlımızda pul göndərib. Təşəkkür edirəm. Allah 1000 əvəzin versin. Allah cibinizə bərəkət versin. Və həmən əmimlə bibim evimizin listronun birini onlar alıbdır. Birini isə Turas bibimiz alıbdır. Bugünkü çəkilişimizdə inşallah evimizin çılçırağı yanacaqdır. Allah hər birinizdən razı olsun. Neymət qardaşımız 500 rubl göndərib. Çox sağ ol Neymət. Allah cibinə bərəkət versin. Mənim gözəl əmim, Allah səni qorusun. Ay nəbəmi, 500 rubl nəbəmi göndərib. Təşəkkür edirəm. Turas bibimiz Aydənin adından 500 rubl, İlkin balanın adından 5 manat, Aydənin adından 5 manat göndəribdi. Allah cibinə bərəkət versin. Allah Tala 1000 əvəzin versin. Ramik Bərdəli, öpürəm səni qardaş. Allah səni var eləsin. 5000 rubl Gündüz qardaşımıza göndəribdi. 250 rubl isə Elmərdin qardaşımıza göndərib. Çox sağ ol, hər iki qazilərimizə dəstək olub. Minnətdaram. Allah canını sağ eləsin. Deməli, Ramik Bərdəli təzdən 500 rubl da vurdu ki, qoy pulumuz bütöy olsun. 3000-i Elmərdin qardaşımıza, 5000-i Gündüz qardaşımıza. Təşəkkür edirəm. Bakının Şuvalan kəndindən 4 manat göndəribdilər. Bakının Şuvalan kəndindən 4 manat. Çox sağ ol. Şəmkirli Elnur qardaşım, öpürəm səni. Mənim gözəl qardaşım 600 rubl göndəribdi və əmlərin əmisi, mənim gözəl əmim Polad əmimiz 1250 rubl göndərib. Çox sağ ol əmi, Allah cibinə bərəkət versin. Və mənim gözəl qardaşım, Bərdəmizin fəxri, Bərdəli balası 2700 rubl göndərib. Təşəkkür edirəm qardaş, Allah cibinə bərəkət versin. 5 yaşlı Fərid balanın adından 500 rubl gəlib. Təşəkkür edirəm. Allah canını sağ eləsin. Allah cibinə bərəkət versin. Allah o gözəl balamızı saxlasın. Omski şəhərindən Rahil qardaşım, Bərdəli, Habil əmimizin dostu. Təşəkkür edirəm. 500 rubl göndərib. Onlar 3-4 gün öncə 20.000-də yığıb göndərmişdilər. Təşəkkür edirəm Rahil. Öpürəm səni. Mənim gözəl qardaşım. Habil əmimizin adından da kanalımızın ahsaqqalı, Habil əmimizin adından da sağ minnətdarlığımı bildirirəm. Allah sizi kimi dostları Habil əmimin ətrafından əskik eləməsin. Öpürəm səni qardaş. Allah cibinizə bərəkət versin. Balaca Ələddin kişinin adından, Balaca Ələddin kişinin adından 1000 rubl gəlib. Təşəkkür edirəm. Allah cibinə bərəkət versin. Allah ruzi bərəkətini bol eləsin. Deməli, gözəl izləyicilərimiz, bu adların çəkdiyim, göndərilən pullar bizim Rusiyada, Rus kartımızdadır. Allah hər birinizdən razı olsun. Dünənki çəkilişimizdə Azərbaycandan Rusiya pul göndərilməli idi. Yəni, o pulu göndərdilər mənim kartıma. Mən Rusiyada yığılan pulumuzdan ora
Mən o pulu verdim. Bax, indi o pul da onun içində olmaq şərtilə, yəni bizim hal-hazırda büdcəmizdə 200 manat pulumuz qalıbdır. Bax, bu dəqiqə hal-hazırda 200 manat pulumuz qalıbdır. Dostlar, deməli, evimizin listurlarını da aldım. Ondan 45 manat listurlara verdim. Hər listura 45 manat. Allah ciblərinə bərəkət versin. 100 manat daşımıza verdim. 700 manat borcumuz var idi. Onu verdim. 700 manat borcumuzu verdim. İndi də hal-hazırda gələn puldan 200 manat cibimizdə pulumuz var. Rus kartımızda da gələn pullar yığılacaq. İnşallah 2 günə, 3 günə göndəriləcək bura. Mən xahiş edirəm. Mənim gözəl Azərbaycan xalqımdan. Bizim bu gördüyümüz işlər vətən uğrunda canından keçmiş Qazi Elməddin qardaşımız üçün görülür. Kimin gücü nəyə çatırırsa, ürəyində vətən sevgisi olan qardaşlarım və analarım, bacılarım. Xahiş edirəm Elməddin qardaşımıza köməyinizi əsirgəməyin. Kömək eləyin ki, inşallah Elməddin qardaşımız da gözəl bir şəraitdə yaşasın. İndi isə videomuza keçək. Görün, evimiz necə gözəlləşir. Hə, gözəl izləyicilərimiz, indi isə videomuzu izləyə bilərsiniz. Bax, mən buranı deyirdim ki, dostlar, çox sağ olun, çox saylı WhatsApp-ıma da zəhlər gəldi. Allah hər birindən razı olsun. Şəmkirli qardaşlarımız da dedi ki, inşallah bizə dəstək olacaq, narahat olma. Allah hər birindən razı olsun, Allah ciblərinə bərəkət versin. Dostlar, qapımızı dünən ustamız yığıbdır. Qalıb bir dənə, inşallah dəmirimizi çəkməyimiz. Yəni, dünənlərim, bax, bu işlər görülübdür. Görürsünüz, bax, bura böyük qapıdır, 4 metrlik və içindən bir dənə də belə qapı qoyulubdur ki, içəri giriş. Bura isə hamamımız, şükürlər olsun Allaha, dünən ustalarımız gəlib, bax, bir belə hörübdür. İndi isə, inşallah, ustalarımız gəlir başlaya öz işlərinə. Bax, burada hamamımız olacaqdır. Dəmir zaborumuz buradan gəlib, bura düpüllənəcək. Və isə bu biri böyür tərəfdən isə gəlib, bura düpüllənəcəkdir. Burada da, deməli, məhliyə keçmək üçün, bura yanı bunun məhləsidir. Məhliyə keçmək üçün buradan da bir dənə qapı qoymuşuq ki, məhliyə keçməyə, həyətə keçməyə. Dostlar, şiferimiz var, turbalarımız hamısı çəkilir, şuruplarına qədər hamısı alınıb və gözəl izləyicilərim, bu da bizim evimiz. İndi inşallah izləyicilərimiz baxsınlar, görsünlər ki, həqiqətən gözəl. Bax, bura bizim koridorumuzdur. Buyurun, gözəl izləyicilərim, baxın. Bura isə digər otağımızdır. Buyurun, baxın. İndi büyünlərim, lakımız da vurulacaq. Polun qırağının taxtası da vurulacaqdır. Hamısı alınıbdır. Allah hər birinizdən razı olsun. Listurumuz bağlanacaqdır bugün. Evimiz daha da gözəlləşəcək inşallah. Digər otağımız isə, dostlar, buradır. Burada bağlıdır. Hə, işin irəli, əmi. Sabahın xeyir olsun. Sabahın xeyir olsun. Nətə gedir işlər? Allah. Tək yaxşı olsun. Allah köməyən olsun. Sən də burada yaman əziyyət çəkdim valla. Nə var ni? Allah köməyən olsun. Sağ ol, sağ ol, sağ ol. Allah xalqımızı var eləsin, xalqımız dəyər verdilər, dəstək oldular, o işi gördük. Allah minələzini, sonunu həsəs bizə göndərir. Mən, balam, bir səhərə kimi hamımız oturub alqış eləmişik, dua eləmişik sizlərə. Sağ ol, sağ ol. Allah köməklər olsun. Allah köməklər olsun. Sağ ol, sağ ol. Mənim gözəl izləyicilərim, bax, bura isə böyük otağımızdır. Buyurun, baxın, gözəl izləyicilərimiz. Baxın ki, ürəyiniz açılsın. Bax, siz göndərdiyiniz pullar, bax, belə
Gözəl qardaşımıza gözəl bir ev düzəltdik. Yəqin ki, bura birinci səfər bura gətirəndə produkt gəldik, verdikdə. Onda baxanda bu evə, indi baxanda adam reaksiyadır. Onda baxanda nətər? İndi baxanda, görün nə gözəl. Ay Səhavət əmi, xoş gəldin, xoş gəldin. Sənin sabahın xeyir olsun. Ay gözəl insan. De görüm, bizim bu işimizə nə qiymət verirsən? Çox gözəl. Xoşuna gəlir? Bax, nə? İndi, bu günləri kanalımızda bir gözəl xeyriyyətçi mənim biblərim var. Bu günlərim bu iki dənə evimizin, otağımızın işığını onlar, çılçırağını onlar göndərib, listurunu. Onu qoşursan, gəşək bu günlərim bu evin işığını yandırırıq inşallah. Allah səni var eləsin, Allah canını sağ eləsin. Sağ ol. Sən də gəldin burada, bu tokumuzu çəkdin. Sağ ol. Təmannasız, Allah sənin ömrün uzun eləsin. Sağ ol, vətəni. Çox sağ ol. Sağ ol. Elməddin qardaş, gəl görüm, üzün gülür. Maşallah. Allah xeyir versin, balaların toyun gör. Allah köməyiniz olsun, Allah razı olsun. Çox sağ olun. Atam bir söz dedi be, dedi gecə saat 2-yə qədər oturmuşuq bir evdən çıxmaq istəmirdik. Xoşuna gəlir. Allah köməyiniz olsun. Allah nə dediyimi, bütün qazançlarını, heç vaxtın qardaşlarımdan, analarımdan, bazılarımdan əsir gəlməsin. Amin. Allah nə dediyimi, min qat əvəzlərim versin. Amin. Allah sizin də köməyiniz olsun ki, yəni mənim bu zirə şərəfi yaradısın. Sağ ol. Allah nə dediyimi, sənin o nəvənə, İndi yox yerdən yerə bir şəfa versin ki. Amin, amin. Biz ətədiyim, anası, atası, belə deyətənə. Nənələr, babalar. Qovum əqrəbələri, nənələri. Şoka düşsün. Şoka düşsün ki Allah, sağ qurban olun. Şükür Allahın mümkünlər ki, nəvənizdə, yəni, sağ qaldı. Sağ ol qadan abim, sağ ol. Evə baxanda, Allah ürəyim açıldı. Allah ürəyinizi açsın. Ürəyinizi Allah açsın. Bilmədin. Baş şəhərindən bir xeyriyyətçi birimiz var, Turaç birimiz. Sənin evinin, o biri evin listurunu alıbdır. Və Rusiyada mənim bir gözəl əmim var, bir gözəl bibim var. Bir evində listurunu o alıbdır. Gedək listurlarımızı götürək, gələk üstamız bağlasın. Allah çöbəyimizi. Sağ ol. Elmadır, gəl. Listurumuzu da götürək, qardaş. Get götür. Bagaj açdı. Ehtiyatlı götür. Lambışqalar da üstündədir. Hamısını, bax bunları... Alıb gətirmişik, 45 manat listurlardır, 5 manat da lambışqalar. Allah ətədimi alanların da, köməkli elənlərin də canı sağ eləsin. Amin. Allah min qat əvəzlərim versin. Amin qardaş, amin. Evet. Allah köməkiniz olsun. Sağ ol, sağ ol. Allah Elbrus qardaşım da canı sağ eləsin. Maşını verdi ki, piyədə niyə qalır sənə? Allah yaxşı qardaşlara deyməsin də, qoymurlar piyədə qalan. Mənim bir gözəl dostum var, aslan dostum, bərdəli balası. Neçə gündür ki, deyəcəl o pradonu apar, sür, piyədə niyə qalır sənə? Ölməmişiyə sən piyədə qalasan. Allah yaxşı qardaşlara deyməsin. Canları sağ eləsin, ömürlərin uzun eləsin, ruzi bərəkətləri bol olsun, qurban olaram, bax, Azərbaycanıma. Azərbaycanıma qurban olaram. Allah var eləsin, Azərbaycanımın gözəl insanlarının sayəsində. Allah verəmizə görə bilsin ki, yəni bu cürə qatəliyimi açıq şəxsən deyirəm, buranı ki, mən işləsəm ki, evin listini yan bu cürə alamazdır. Allah köməyiniz olsun. Sağ ol, sağ ol qaqa, sağ ol. Allah sizlər var eləsin. Sağ ol. Bax qaqa, bunu bağlayaq böyük otağımıza. Onu da bağlayaq balaz otağımıza. Necə məsləhətdir? Nətərdir, sən ürəyin nə təsir heylə elə. Canım belə deyək, anaların bazıları nəzirə məsləhətdir, ev olsun. Çünki bu ev onların sahəsində, yəni bu cürə gözəlləşir. Allah köməyiniz olsun, nəzirə bilirsiniz yerə də olsun. Sağ ol, sağ ol.
Allah canınızı sağ eləsin. Bax bir evdə sağ canla oturasınız. Allah pis gün görsətməsin. Balalarınızın toyun görəsiniz. Gör bu evdə nə qədər xeyirxah insanların əziyyəti var, əməyi var. Allah hər birindən razı olsun. Allah köməyiniz olsun. Borcumuzdur. Bizim hər birimizin borcumuzdur ki, Qazi qardaşımız gedib vətən uğrunda iki balanı yox vətəni seçib. Bu günlər bizim də borcumuzdur ki, əlimizdən nəsə gəlirsə bu işi görək. Yəni bura bu xeyirxah işdə iştirak eləyən insanların qəlbi təmizdir. Ona görə bu işdə iştirak eləyirlər. Dünən mənim bir qardaşım Dünən mənim bir qardaşım Rusiyadan 500 rubl göndərdi. O günü 20 min göndərmişdilər həmən qardaşlar. Deyir Xəqani, kartıma əlim attım, 500 rubl var idi kartımda, onu göndərdim. Gör, o insan nə qədər qəlbi təmizdir ki, o cibinin son qəpiyini sənə göndərib. Gör, nə qədər ürəyi təmiz insanlarımız var bizim. Min qat əvəzin versin. Amin, amin. Min qat əvəzin versin. Heç vaxt varın dövlətləri başlarına əsr gəlməsin. Amin, qardaş, amin, amin. Bax, bu körpə balalarımızı toyun eləyəsən bu evdə. İnşallah. Bazı deyirəm, evlərin hamısı xoşuna gəlir. Çox gəşək, çox gözəl. Allah sizi var eləsin ki, siz xəqərəm gəldiniz, çəkdiniz, bu evi mücrə şərayətdə elədiniz. Hələ də gözümə inanmıram. Ki mənim evim birdən belə düzələ, sevincinin hədinizi yoxdur. Allah sizin başınızdan töysün ki, Allah ananıza can sağlığı versin, uzun ömür ki, sizi kimi belə oğlanlar yetişdi, bizi kimi ailələri sevindidir. Sağ ol. Çox sevindim, çox. Lakin ətər versinlər. Deyə, beş parmağı beşini də qaldırır. Müsrə. Hə, dostlar, görək bu günlərim bizim, bax bu çəkilişimizə nə qədər layiq gələcək. Listurları da Qazı Bakı şəhərindən birin Turas bibimiz alıbdı və Rusiyadan mənim gözəl bibim və gözəl əmim. Allah hər ikinizi qorusun. Bax, birin də o alıbdı. Allah min qat əvəzin versin, Allah ciblərinə bərəkət versin, ruziləri, bərəkətləri nə qədər çox olsa, qürbətdə yaşayan azərbaycanlılarımın o damarında axan qana qurban olaram. Allah onları var eləsin. Ola ki, sənin qəlbini açdı, ola ki, səni sevindirdi. Mən bura sizdə gələndə, valla elmədiri danışdırırdım. Nə tərbiyə çox durursa, amma maşallah, mən elə buna baxın. Yüzü gülür, ey yüzü. Allah həməşə sevindirsin, qardaş. Sağ ol, qurban olum, çox sağ ol. Allah həməşə sizi də sevindirsin. Sizin sayənizdə olsun, yüzünə. Yəni, şəraiti, yüzünə gözləri deyib. Dəfə edilmə, Allah yerə görürüm, sizlər var eləsin. Sağ ol. Həqiqətən çox sağ ol. Sağ ol, sağ ol. Kimin evidir bura? Bura kimin evidir? Müsənindir. Mən qoyasam bura gələm tez-tez. Hı? Dinə. Qonmayasay ki? Hı? Allah xeyir versin. Və bu uşaqların toyun görün bu evdə. Ustalarımız xoş gəlib. Əliniz qolunuz var olsun. Yorulmayasınız. Allah işiniz avan deləsin. Nətər gedir usta işlər? Yaxşı. Ruh yüksəkliyi var. Bəli, bəli. Əsas olur. Ruh yüksəkliyi var, siz işlər gəşəkçiliyi. Allah canımız sağ olsun qardaşlar. Hərəkət eləyin, nə sizi verənə qurban olun, be? Yatmayın, yatmayın. Bax, bu qoşu da tez-tez yerlərdə bir iki dənə kubi görür, bizim qadrımıza düşür, gedir. Bizim qadrımıza düşüb gedir. Allah köməyin olsun, ay usta. Batılcı göstərdim burada. Burada kim gəlib bu qaziyə əl atır, bu işdə köməkli eləyir. Valla, Allah hamısının canını sağ eləsin, ömürlər uzun olsun. Eləmək lazımdır. Oğlum, nəsiz? Doğru, ha? Bir dəyibisin ya. Oğlum, bu kəti, bu kəti.
Get koçum, get yürek. Acaba ele. Kubi 43 kapıyı almışız, sanatlar almışız. Bak almamış ki. Ne olsa? 43 kapıya nətər almış kubi. Ha, yaxşı, ana olacaq, ey dana. 70 vallahi 70 kapıdır o şeydə pazarda. Allah canı sağ eləsin. Elə qardaş sağ olsun. 43 kapıdan versən onun onun içi də sıvanır. Çörü də sıvanır. Arda ki burada kətdə? Yox, deyə. Falan tərdə? Və görüm daşıyır, daşıyır. Elə hər bu yoldan keçəndə bir 5 dənə daş görsə. Allah köməyin olsun. Amin. Allah sənin canını sağ eləsin. Bu ustamız sağ olsun. Gəldi burada bir sola da əl attı. Al çıx, gəl çıx. Arada bir denən. Al çıx, gəl çıx. Yalan ver, hə, get ya. Qoy, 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 baltalı zadlı gəlmişsən bizim üstümüzə hücuma. Oy, oy. 50 manata bir qarda verilir. Baltalıyasın bizi. Hə, baltalı mı qadın qalın? Yox, yox, gəl. Hə, dəyərli dostlar, hamamımız ölür, şükürlər olsun Allaha. Allah hər birinizdən razı olsun. Dəstək olan qardaş bacılarımız öz minnətdarımızı bildiririk. Dəstəyinizə əsirgəməyik ki, tamam, görüləndən sonra sıvanmalıdır, ustalarının pulu verilməlidir dubarə bunun içinin. Aynı önünün hamısı alınmalıdır. Hayır, gəl görə, nənə qurban. Usta, 80 santı qoymuşsan da qapının yerini, eləmi? 50-nin 40-a da forçuqa qoyarsa, qapınınla forçuqanın dəmirləri alınmalıdır da indi. 1 metrliyi alsaq bəsdir də ora, yoxsa? Deməli, dostlar, bura 80 santının 1.90-a qapımız olacaq və oradan isə hündürdə bir dənə forçuqamız olacaqdır. Onların üstünə dəmir olmalıdır ki, kubi hörgü dayanmasın. Gedim mən indi onları alıb gətirəcəm inşallah. Siz işinizə davam eləyin, əliniz qolunuz var olsun, Allah işinizə avan deləsin. Sağ ol qadanım, çox sağ ol. Xeyirli olsun, xeyirli olsun. Allah köməyin olsun, əmi. Elməddin qardaşımızın işığın yandırdığı ay bibilərim. Allah canınızı sağ eləsin. Allah bu listuru alan bibilərin canını sağ eləsin. Ruziləri, bərəkətləri bol olsun. Sənin də əlin qolun var olsun. Əziyyət çəkdin. O bir evin içini bir dənə şey lazım ki, bağlayaq elə. Deməli dostlar, bu evdə sahabət ustamız buranı yığanda oradan listur asmaq üçün məftil sallamışdı. Amma bu bir evimizdə o yoxdur. Ona görə ustamız deyir ki, rezbavoy uzun şey var. Buradan altta taxta var. Taxtaya bağlamaq lazım ki, listurumuzu oradan asaq. İndi gedəcəm. Gedəndə alıb gətirəcəm usta. Gəlib buranı da bağlayarsan qadanam, kesib. Allah köməyin olsun. Allah canını sağ eləsin. Sən də gəldin burada əziyyət çəkdin. Allah sağ ol, ömür versin. Sağ ol, çox sağ olun. Allah köməyiniz olsun. Çox sağ ol, çox sağ ol. Dəyərli dostlar, dəyərli izləyicilər. Gördüyünüz kimi bu bir evimizin listuru qoşuldu. İndi ustamız başlayıb, rozetkalarımız, kulsatirlərimiz görürsünüz. Daha hamısı alınıbdır. Ustamızın bir yarım saatlik işi var. İnşallah Bərdəyə gedib gəlib. Bu günlərim onları qoşacaq və axşam tərəfi sahabət ustamızı gətirib buranın lakın vuracaq, tolun qırağının taxtasını vuracaq. Ondan sonra inşallah Allahın köməkliyi ilə
Bak bu aile yığıla bilər bu evə. Evdən demək olar ki İnşallah bu günlərim yaşınlaşır, çıxacaq. Mən bütün izləyicilərin hər birindən xahiş edirəm. Yəni çöldə bizim işimiz dayanmasın. Yəni dəstəyiniz lazımdır, köməyiniz lazımdır, yardım eləməyiniz lazımdır ki, inşallah hamamımız da görürsün. İnşallah buranı yekunlaşdıraq, bu ailəni sevindirək, yığaq bu evə. Allah hər birinizdən razı olsun. Bugün olan çəkilişimizi yekunlaşdırıram. İnşallah ustalarımız işlərinə davam eləyir. Çəkilişimiz elə baburdaca yekunlaşdı. Siz sağ, mən salamət.